Hoş gördüyüm Meydan TV'nin hörmətli izləyiciləri. Bugün biz Rusiyanın Ukraynaya qarşı müharibəsindən və o cümlədən Brüssel görüşündən sonra, Əliyev və Paşinyanın Brüssel görüşündən sonra Ermənistan-Azərbaycan münasibətlərindəki prosesləri müzakirə edəcəyik. Qonağımız isə politoloq Fuad Çıraqovdur. Hoş gördük Fuad bəy. Hər vaxtınız xeyir. Fuad bəy, Rusiyanın Ukraynaya qarşı müharibəsindən 50 gün ötüb. Bu ötən müddətdə müxtəlif hadisələr baş veribdir. Nüvə silahı hədəsi, Buça faciəsi, 150-dən çox uşağın ölümü, diplomatların arz olunmaz şəxs elan olunması və dünən də Moskva gəmisində məlum dəyəncədə daha hansı istiqamətlərdə yeniliklər görəcəyik? Müsbət və mənfi baxımdan. Ayrılımız müharibənin müsbət tərəfləri olmur. Görünən odur ki, hələlik eskalasiya davam edir. Hərbi ekspertlər qeyd edirlər ki, üzümüzə gələn bir həftə, iki həftə həlledici dövr olacaq, həlledici döyüşlər dövr olacaq. Bu, Donbas və Luqansk ətrafında döyüşlər nəzərdə tutulur. Artıq qərb mətbuatından da görünən odur ki, Ukraynaya daha çox silah və daha effektiv silahlar verilməyə başlayıb. Əvvəllər müharibənin ilk vaxtlarında verilən silahlar belə deyək, daha çox müdafiə, defensive deyirlər, müdafiə silahları idi. Və onları da o miqdarda verirdilər ki, Ukrayna da belə deyək ki, bu əməliyyatları, uğurlu əməliyyatları inkişaf etdirib, davam etdirib bilməsin. Çünki Rusiya tərəfindən təhdidlər var idi ki, yəni qorxurlar ki, cavab reaksiyası qeyri-adekvat ola bilər, belə deyək ki, taktiki nüvə silahı və yaxud kütləvi qırğın silahları tətbiq edilə bilər. Amma proses davam etdikcə və bu həlledici döyüşlərin yaxınlaşdığını biz yəni hamı gözlədikcə bu belə deyək ki, artıq hücum silahlarıdır. Artilleriya, tank və zirehli maşınlar və belə deyək ki, gəmi əleyhinə texnologiyalar biz elə siz qeyd elədiniz, o Moskva gəmisinin vurulması ilə bağlı. Yəni, eskalasiyada artan xətlə davam edəcək, amma bundan sonra bu belə deyək ki, həlledici döyüşlərdən sonra prosesin hansı istiqamətdə gedəcəyini heç kim proqnozlaşdıra bilməz. 3 gün əvvəl Rusiya prezidenti Vladimir Putin bildirdi ki, Ukrayna baş verənlər faciədir, amma bizə başqa seçim qoymamışlar. Doğrudanmı gedişat Rusiya üçün başqa seçim qoymamışdı? Bu Rusiya tərəfinin interpretasiyasıdır. Yəni seçim həmişə var idi. Yəni bu subyektiv fikrimdir. İndi hazır ki, düşmüş situasiyada Rusiya liderləri başqa necə cür, hansı cür izah edə bilərdilər. Və yəni seçim qoymamışdı deyəndə Ukrayna hansı formada yəni Rusiya üçün təhdidə çevrilmişdi. NATO-ya qəbul eləmədilər, eləmədilər. Belə deyək ki, 2008-ci il Buxarest sammitindən sonra o MAP, o vaxtı Membership Action Plan məhz Almanya və Fransanın təkidinlə verilməmişdi. Siz təsəvvür eləyin, müharibə eskalasiya başlayana qədər, bu dekabra qədər də Ukraynalılar, eləcə də gürcülər yalvarırlar ki, adi silahları bunlara versinlər, vermirdilər. 2012-ci ildə, mən bir dəqiq bilirəm, söz üçün gürcülər yalvarırlar ki, o Javelin deyilən tank əleyhinə sistemləri versinlər, vermədilər. Adi branjileti, yəni kaska, bu şeyləri vermirdilər. Və izah edib, belə başa düşülürdü ki, onlar Rusiyanı qıcıqlandırmaq istəmirdilər. Yəni, və beləcə də sizə yola veriləcəkdi. Mən inanmıram ki, hər hansısa bir qəti addım atılardı Ukrayna və Gürcüstanın, ən azından NATO-ya üzvlüklə bağlı müharibə olmasaydı, qapı yəni faktiki olaraq bağlı idi.
Əgər Rusiya belə deyək ki, NATO-nun onun sərhədlərində olmağını təhdid görürsə, artıq axı Baltikdə var neçə yüz kilometr deyək ki, Peterburqdan aralıdadır. Bu və ən vacib məqamlardan biri oydu ki, bu ölkələr Şərq Avropa ölkələri, bu ölkələr demək ki, NATO üzvü olsa da yerləşdirilən silahların və yəni infrastrukturun miqyası o qədər deyil. Yəni cəmi təsəvvür eləyin, o boyda Şərq Avropada cəmi 4000 əskər var idi. İndi bu qısa müddətdə 40 minə çatıb, hazırda isə bunun 100 minindən çox olacağı proqnozlaşdırılır. Yəni faktiki olaraq Ukraynanın NATO üzvlük məsələsi yox idi. Və real silah, real sursat heç bir şey də vermirdilər. Necə təhdid ola bilər? Başqa bir sual çıxır. Məsələn, 2002-ci ildə Putin deyirdi ki, Kırım ümumiyyətlə mübahisə, müzakirə predmeti deyil. Yəni, bizim iddiamız yoxdur. Hətta deyirdilər ki, Ukraynada o deyirdi ki, Ukraynada rus dillilərin problemi zadı yoxdur. Amma hətta Rusiyanın Ukraynanın bir Avropa ölkəsi kimi görürdü gələcək üçün də. Bəs nə baş verdi ki, Putin 2007-ci ildə Münhendə uzun çıxış edildi, 2014-cü il hadisələrə baş verdi? Rusiyanın dərin dövləti nəyə, hansı argumentlərindən bu addımları attı? Biz Rusiya şuna, qərbdəki Rusiya şunas akademik dairələrin bununla bağlı müxtəlif izahları var. Ki bu psixoloji dəyişiklik, mövqi dəyişikliyi necə baş verdi? Çünki Rusiya prezidenti hakimiyyətə gəldiyi ilk günlərdə qərblə istiq münasibətləri, yaxın münasibətlərin tərəfdarı kimi çıxış eləyirdi. Hətta NATO üzvlüyü məsələsi, NATO üzvlüyü məsələsi var idi. 2003-2004-cü ildə Gürcüstanda belə deyək ki, hakimiyyət dəyişikliyi baş verəndə əslində Rusiya yəni nə müqavimət göstərdi. İvanov getmişdi yazı ilə. Yəni etiraz göstər. Məsəl üçün bir çox təhlilçilər üçün qəribə görünə bilər. Vaxtı ilə Mikhail Saakashvilinin hakimiyyətə gəlməsində məhz İvanovun dəstəyi, rəyi mühüm rol oynamışdı. Amerikanların başqa namizədi var idi. Amerikanların namizədi o vaxtı Zurab Jvanya var idi. O idi. Yəni, bu bilinməyən, çox yaxşı bilinməyən faktlardan biridir. Və Igor İvanovun sonradan belə deyək ki, hakimiyyətdən uzaqlaşdırılmasının səbəblərindən biri oydu ki, ona zamin durmuşdu, kəfil kəsilmişdi. Amma belə deyək ki, etimadı doğrultmadı. Igor İvanov nəyə görə? Çünki onun anası Gürcü idi, Tiflisdən idi. Bu Rusiya Xarici İşlər Nazirliyi sistemində qeyri-rəsmi bir Tiflis klanı, Tiflis kanal klanı var. Şivan nəzədən zatdan qalması, Stalin qalması. Bəli, belə Lavrovun özü də bu qrupun üzvüdür. Və Igor İvanov böyük bir diplomat, böyük bir təcrübəli diplomat kimi, o heç kim nəzərdə tutmam, yəni gözlənilmirdi ki, o hakimiyyətdən uzaqlaşdı. Məhz buna görə, yəni etiraz yox idi. Amma ilk təhlilçilər belə hesab edirlər ki, ilk belə bunun üçün siqnal və təhlükə mənbəyi kimi Ukrayna hadisələri, Gürcüstandan sonra Ukrayna. Bəli, ondan sonra gördü, çünki orada özünün namizədini, özün istədiyi adamı gətirmək istəyirdi, böyük resurslar, böyük enerji sərf eləmişdi. Burada uğursuzluq və onda belə bir inam yarandı ki, növbəti hədəf Rusiyadır və o olacaq. Və bəzi ekspertlər hətta iddia edirlər ki, onu, misal üçün Qəddafinin videosu çox pis sarsıdıb. İndi iddia, bəli. Və o belə bir təhlükə görüb. Və bundan sonra belə bir iddia var ki, post-sovet məkanında və yaxud da ki, digər yerlərdə Rusiyanın daxilində narıncı inqilablar və onların texnologiyalarının araşdırılması filanla bağlı və onun qarşısının alınması ilə bağlı məsələlər
Rusya Müdafiə Nazirliyinə həvalə edildi. Yəni bunu belə deyək ki, təhlükəsizlik təhdidi və hədəsi kimi görməyə başladılar. Bundan sonra bu prosesləri dünyanın hər bir yerində belə deyək, həssaslıqla izləməyə, müdaxilə etməyə və yaxud iştirak etməyə bilmirəm də. Yəni bunu belə nəzarətə götürüldü və ondan sonra da potensial təhdid kimi Rusiyada bu proseslərin önündə gedə biləcək təşkilatlar, insanlar, qruplar sistematik olaraq zərərsizləşdirildi. Ondan sonra, misal üçün, o Rusiyada qanun qəbul olundu ki, gər xarici fondlarla işləyəndə bu inostranlı agent, xarici agent kimi bu yarlıq yapışdırılsın. Yəni bu bir, belə deyək ki, təkamül yolu ilə gedən bir prosesdir. Və nəhayət o 2007-ci ildə bu Münxen çıxışı artıq son nöqtə. Amma Münxen çıxışında sanki Qərb çox sakit qarşıladı. Gözləmirdi yəni bunu Qərb. Yəni yəni bu prosesin, yəni heç kim bunu o dövrdə proqnozlaşdıra bilməzdi ki, yəni bu həddə qədər inkişaf edə bilər. Və var idi insanlar ki, xəbərdarlıq edirdilər. Maraqlı bir bu günlərdə bir tweet atıldı. Səhv etmirəmsə Çubays. Yegor Qaydarın bununla bağlı 2007-ci ildə yazdığı əsərindən bir sitat gətirdi ki, yəni bu proseslər ki başlayıb, sonuçta gəlib bugünkü günləri gətirib çıxara bilər. Mən bir məqama toxunmasam, indi Vaşinqton-Moskva münasibətləri elə bir müstəviyə keçib ki də, hətta Karib böhranı vaxtı belə bir münasibət olmuyor. Məsələn, Biden Rusiyanı, Putini soyqırımda, Ukraynada günahlandırır və hətta Putin Peskovun dindən onu İraqı xatırladır. Yəni, soyuq müharibənin daha sərt dövrü mü gəlir? Yoxsa siz o günləri bir statusda yazmışdınız, Fərid Zəkəriyyədən misal gətirmişdiniz ki, yeni bir dünya şəkillənməsi yaranır. Yəni, Rusiya antisistem artıq elan olunubdur. Nə mənzərə yaranır gələcək üçün? Bilirsiniz, burada hazırda yaranan vəziyyət, yəni Sovet dövrü, bu SSR-i, Qərb bloku arasındakı ziddiyyətlərlə eyniləşdirərək soyuq müharibəni burada tətbiq etmək düzgün deyə, bu unikal bir situasiyadır. Və məsələ ondan ibarətdir ki, bu uzun müddətli mübarizə üçün Rusiyanın nə qədər resursu var, nə qədər böyük, belə deyək ki, Sovet dövrü olanda bir müttəfiq respublikalar var idi ətrafda, bir Şərqi Avropa var idi, bir belə deyək ki, neytral blok var idi, dünyada qoşulma məhərəkatı var idi, bir də NATO var idi və periferiyalar var idi. İndi Rusiya bu ötən müddət ərzində Sovet dağlarına böyük güc itirib, ərazilər itirib. Bir zamanda mübarizə Şərqi Avropanın mərkəzində gedirdi. Artıq Varşava müqaviləsi. Yəni artıq Voronej ətrafında, Belqorod ətrafında gedir. Yəni bu gəlib ora çıxıb. Və Cənubi Qafqaz ölkələrini belə götürək, Qazaxıstanı götürək. Mümkün qədər müstəqil siyasət yeritməyə, bu proseslərdən belə deyək ki, tərəf tutmamağa ən azından çalışırlar. Ona görə də o soyuq müharibə deyil, sadəcə bu bir qarşı durma. İndi bu qarşı durma nə qədər davam edəcək, buna Rusiyanın nə qədər gücü çatacaq, enerjisi çatacaq, bunu zaman göstərəcək. Rusiya, bəli, antisistemdir mi? Yəni, Qərbin yaratdığı bir qlobal sistemi dağıtmağa çalışırmı, oyun qaydalarını pozmağa çalışırmı? Bəli, çalışır. Çünki o oyun qaydaları ilə rəqabət apara bilmir. Amma Rusiyada Qərbi tam elə ki, Kosova məsələsində siz oyun qaydalarını pozdunuz. O xırda təfərrüatlardır. Yəni,
mən oyun qaydaları ilə rəqabət apara bilir, misal üçün Çin. Çin belə deyək ki, bu global liberal Amerikanın patronajlığı ilə yaradılmış iqtisadi sistemdən məmnundur. Və onu belə deyək ki, artıq Amerika tərəfi görəndə ki, bu özlərini qoyduğu qaydalarla özləri uduzmağa başlayırlar. Trump'ın vaxtından bunu belə deyək ki, oyun qaydalarını pozaraq cığallığı özləri eləməyə başladı. Özü bu Çin dəyməyəcəkdi. Dənizlər, okeanlar Amerika tərəfindən qorunur. Ticarət əlaqələri, proteksionizmə qarşı mübarizə aparılır və Çin malları belə deyək ki, hara istəyir gedə bilir. Və amma Rusiya dünya bazarına bu rəqabətdə ancaq belə deyək də xam maldan başqa heç bir şeydən çıxa bilmirdi. Və görürdü ki, özünün köhnə belə deyək ki, təsir dairəsində olan ölkələri ondan bu və ya digər formada ya uzaqlaşırlar, ya belə deyək ki, neytral qalmağa çalışırlar. Bu da yəni görürlər ki, uduzurlar da. Yeni dünya şəkillənməsində əgər baş verəcəksən, Azərbaycanın belə deyək də hansı təhlükələr və müsbət mənzərə gözləyir? Təhlükə belədir ki, dünyada Azərbaycan yeganə ölkədir ki, yəni biz qlobal medianı açsaq, 2-3 dənə əgər məsələ varsa, yəni biri Rusiya, İran, Çin məsələsidirsə, bunun ikisinin arasında eyni zamanda qonşu olan ölkə yeganə dünyada Azərbaycan. Və ikisinin də Azərbaycanla bağlı post-imperial yaddaşı var. Və hər iki ölkədə də Azərbaycanın müstəqilliyi post-imperial travma səbəbidir. Yəni, ikinci başqa belə bir ölkə yoxdur. Və iddialar var, tarixi iddialar var və bu istər-istəməz bu, belə deyək də, domino effekti mi, kəpənək effekti mi, biz bugün belə qısa müddətli riskləri sadalaya bilərik. Amma uzun müddətli risklər, onu heç kim, belə deyək ki, bunu görə proqnozlaşdırmaq mümkün deyil. Biz bilmirik ki, bu Ukraynadakı hadisədən sonra Rusiyanın doğrudan da həqiqətən də o qədər zəifləyəcəkmi ki, və yaxud bu zəiflik onu belə deyək ki, nə qədər nisbətdə Azərbaycanla münasibətdə Rusiya istənilən halda belə deyək ki, güc müqayisəsində kumulyativ olaraq Azərbaycandan güclü ola bilər, güclüdür və bu təzyiq və təhdidlər ola bilərmi, bilməzmi, biz bunu bilmirik. Əgər konkret belə deyək ki, risklərdən danışırıqsa, Azərbaycanın ərazisində Rusiya sülh məramları var Qarabağda. Qarabağ münaqişəsini bilirik. Onların oraya yerləşdirilməsi haqqında da ictimaiyyətin məlumatı var. Amma Rusiyanın bu qlobal miqyasda, mən bir neçə dəfə demişəm bunu, delegitimizasiyası gedir. Yəni, legitimliyi əlindən alır, böyük super dövlət kimi. Rusiya ilə əvvəllər razılaşsalar da, razılaşmasalar da, qeyri-rəsmi şəkildə BMT-nin Təhlükəsizlik Şurasının 5 üzvündən biri kimi bir o bir hüququ özünə almışdı ki, ətrafda, belə deyək ki, sülh yaradıcı bir missiyası var idi. İndi onu necə istifadə edirdi, Abxaziya, Ossetiya, bu Pridnestrovya, bu başqa məsələ. Amma o legitimlik əlindən alınır. Vaxt ilə Abxaziyada bu BMT mandatı ilə girmişdilər, Rusiya sülh məramlıları. Bu Rusiya ilə imzalanan istənilən müqavilə, razılaşma, digər tərəflərdə, tərəflər üçün legitimliyi sual altına qoyula bilər. Bunu bilmirik və Azərbaycanın neytral və yaxud müstəqil siyasəti ilə hələlik belə deyək ki, barışmağa və razılaşmağa razılaşırlar. Azərbaycanın bu müddət ərzində formalaşdırdığı xarici siyasətdə bir strategiya var idi ki, iki tərəfli münasibətlərimiz üçüncü tərəfin əsiri deyil. Bu bir
sistematik bir doktrinal bir şeydir. Biz aynı zamanda İsrail ve İranla münasibetlerimiz var idi. Türkiye ile çok yakın münasibetlerimiz olan müddette İsrail ile Türkiye arasındaki münasibetler çoğralandı. Bu bizim münasibetlere təsir eləmədi. Eləcə də Rusiya ile bağlı. Vaxt bizim prinsipial mövqeyimiz var Ukrayna ilə bağlı ki, ərazi bütövlüyünü bir mənalı şəkildə dəstəkləyirik. Amma bu bizim Rusiya ilə münasibətlərimizə təsir etmir. Amma biz bilmirik ki, bu gələcəkdə də belə davam edəcək mi? Edəcək mi, etməyəcək mi bu belə deyək ki, radikallaşmanı görürük. Yəni mövqeyin sərtləşməsini görürük. Əvvəllər barışırdılar. İndi bilmirik ki, barışacaqlar yoxsa yox. Suallar hər halda çoxdur. Qədindən artıq çoxdur. Mən Brüssel görüşünə qayıtmaq istəyirəm. Aprelin 6-sında Brüssel görüşü gözlənilirdi. 4-də Rusiyanın səfiri Terpetrasla görüşdü. 5-də Rusiya tərəfdarları Yerevanda aksiya keçirdilər. Elə həmin gündə Dağlıq Qarabağda separatçılar Rusiyaya dəstək verdilər Ukrayna məsələsində. Bir Z-də işarəsi də yazdılar. Aprel görüşü, 6 aprel görüşü baş tutdu. Ardınca Lavrovun məlum bəyanatı oldu Minsk qrupu ilə bağlı. Hətta bildirdi ki, qərb ermənilərin maraqlarını satır, qurban verir. Bütün bu gedişat, indi də yeni Bakı-Yerevan danışıqları başlayıbdır. Bayramovla, Mirzayan danışırlar birbaşa telefonla. Gələcəyə necə təsir edəcək Bakı-Yerevan münasibətlərinə? Bütün bunların fonunda baxsaq. Belə deyək, bu münasibətlər çox dəyişənli tənlikdir. X, Y, Z, Y, nə bilim, buna bir tənlik kimi baxsaq, ingiliscə buna variable deyirlər, dəyişən bizim dilimizdə. Yəni, dəyişənlər sayı çoxdur və bu dəyişənlər təsiri də son cavaba müxtəlif zaman kəsimlərində də, belə deyək ki, çoxdur. İndi ona görə bu ikili birbaşa danışıqlar gedilməsi çox müsbət alır. Və bu çox vacib və fundamental bir belə deyək ki, irəliləyiş idi. Bu Brüssel görüşündən əvvəl bu etiraz aksiyasının olmağı Yerevanda təbii idi, olmalı idi. Ola bilər ki, Paşinyanın özü ən azından belə deyək ki, əvvəlki kütləvi aksiyalarda polis müdaxilə eləyirdi. Biz bu dəfə müdaxiləni görmədik. Rahat imkan verdilər ki, keçirsinlər. Burada Paşinyan iki məqsəd güdə bilər. Bir, həm misal üçün danışıqlara gedəndəki vaxtilə bu metoddan Sarkisyan istifadə eləyirdi ki, misal üçün bu 2006-cı ildəki aprel döyüşlərindən sonra müəyyən nəsə razılığa gəlinmişdi, amma araya Sasnaçır hadisəsi girdi. Yəni bu erməni rəhbərliklərində bu belə deyək ki, müxalifətdən istifadə eləmək faktor olur. Bu da ola bilər. İkinci ola bilər ki, o etiraz potensialını yoxlamağa. Yəni görsün ki, həqiqətən də bu reaksiyanın miqyası nə qədərdir, ölçmək, nə biz ölçmək üçün. Bu da ola bilər. Ola bilər ki, üçüncü variant hər ikisidir. Eyni vaxt ölçür, paralel olaraq. Hə, həm güc özü üçün müəyyənləşdirir, həm də gedəndə desin ki, mənim təzyiqim var, bu qırmızı xətlərim bura qədərdir. Və belə deyək də, sabah əgər Paşinyan bu müddət ərzi hakimiyyətə gələndə bir neçə dəfə mövqeyini dəyişib. Dünən belə deyək ki, Qarabağ Ermənistan deyirdi. İndi deyir ərazi bütövlüyü. İndi deyir ərazi bütövlüyü. Yəni həm də ayaq yeri, əgər görsə ki, məsələ odur ki, təzyiqlərin artdığını görsə, yəni təzyiqlərin miqyas həddindən artsa, mövqeyini dəyişə də bilər. Ola bilər. Bu istisna edilmir. Əvvəl belə bir şey olub. 2018-ci ildə hakimiyyətə gələndə sonra da mətbuata məlum oldu da ki bizim prezidentlə birbaşa bir təmas yaradılmışdı. Heç bir vasitəsiz və
Vaxt istəmişdi, problemin öyrənilməsi üçün belə deyək ki, zaman istəmişdi. O vaxt ona verildi. Sonra getdi, dedi ki, Qarabağ Ermənistanda. Düşənbə görüşü oldu. Bəli, orada görüşdü. Ondan sonra yəni birdən çıxdı. Yəni bilmək olmur. Həmin o zaman biz bu populist siyasətçidir. Populist siyasətçidən də əlavə bilirsiniz, bu Ermənistan dövlətinin siyasi strukturundan doğur. Bura bilirsiniz, mən Ermənistan dövlətini belə bir şeyə bənzədirəm. Bu elə bilin ki, bir səhimləri çox bölünmüş bir şirkət kimidir. Burada Qarabağ klanı var, kilsə var, kilsə var, diaspora var. Diasporanın Rusiya xətti bəli, var. Bəli, qərb xətti var. Diasporanın Avropa xətti var, diasporanın qərb xətti var. Başqa ölkələrin maraqları və təsir dairələri var. Ölkənin daxilində oliqarxlar var, hansının ki təsir imkanları, yəni kapitalı var. Məsəl üçün 2018-ci il hadisələri baş verəndə orada hadisələrin taleyini həll edən bir oliqarxın mövqeyi olmuşdu. Ki, yəni bir oliqarx necə mövqe ortaya qoymuşdu və 80 hakimiyyətdən getmişdi. Yəni hissələr çoxdur. Hə, onların maraqlarının üstə düşməsi düşməməsi. Bizdə hakimiyyət monolit. Bəli. Onlar da fərqlidir. Yəni xarici təsir nəyəsə məcbur etmə və yaxud da ki yönəltmə sıfıra bərabər. Amma ermənilərdə ona görə bu çox dəyişənli həm iki tərəfli münasibətlərdə çox dəyişən, həm də Ermənistan daxili siyasəti çox dəyişənlidir. Mən yekuna gəlmək istəyirəm. Paşinyanın parlamentdə məlum çıxışı oldu. Bir neçə dünənləridir. Orada dedi ki, biz Azərbaycana heç bir ərazi iddiamız yoxdur. 5 prinsip Əliyev təqdim etdiyi qəbul edirlər. Qarabağ məsələsi hüquqi məsələdir. Bu hüquqi məsələ hələ ki statusundan danışmırlar. Hüquqi yox, insan hüquqları. İnsan hüquqları. Amma hüququ da deyirlər hərdən birdə, Mirzayan deyir. Və çox qəribə ki, bu günləri Dağlıq Qarabağ separatçıları, məsələn, Ayrıqiyan deyir ki, biz Rusiyayla birbaşa təmasa keçməliyik. Təbii. Görünür, Fərrux məsələsində gündəmdən qoymurlar düşsün. Hətta Rusiya prezidentinə şikayət edibdir, bilirsiniz yəqin ki, Rusiya sülh məramlarına. Bu fonda hansı təhlükələr gözlənir Azərbaycan üçün? Son sual. Əgər belə deyək ki, təhlükə ola bilər Paşinyanın mövqeyinin dəyişməyinə. Oradakı Qarabağ ermənilərinin nə deməyinin elə bir təhlükəsi yoxdur. Elə bir təhlükəsi olanı yoxdur. Təhlükə gələ bilər Paşinyanın mövqeyinin dəyişməyindən. Bir də belə deyək ki, Rusiyanın məsələyə baxışından. Ki, baxışı və təsir imkanları hazırki situasiyada Paşinyanın hara qədər nəyi məcbur edə bilər. İndi bu Paşinyanın Rusiyaya səfəri gözlənir və ondan sonra verilən açıqlamalar və bəyanatları görəcəyik. Paşinyan hal-hazırda belə deyək də Qarabağ məsələsini bugün sosial şəbəkədə bir adam ağıllı bir fikir eləmişdi, yazmışdı ki, Qarabağ məsələsini Rusiya-Azərbaycan iki tərəfli münasibətlərinə atmaq istəyir. Düzdür. Onu dəfələrlə yazımlar. Yəni, bu fikirlə tamamilə razıyam. O işi götürmək istəmir. O işi götürmək istəmir. Ki, problemi Rusiya və Azərbaycan arasındakı. Və ona görə də ya Ermənistandan təhlükə Paşinyanın mövqeyinin necə olmağından asab. Orada indi nə deyirlər, nə demirlər, müraciət eləyirlər. Nə şeylər onu o belə deyək ki, elə də problem deyil. Problem qərbdən bu məsələyə necə yanaşma ola bilər. Yəni qərb istəmir ki, problem tam həll olunsun, belə çıxır. Belə deyək, mən deməzdim, belə bir yaxşı təhlilçi neçə il bundan əvvəl yaxşı bir şey yazmışdı ki, Rusiya münaqişənin həll olunmasında maraqlı deyil. Qərb isə münaqişənin həll olunmasında maraqlıdır, amma Ermənistanın xeyrinə.
Başa düşürsün. Rusiya maraqlı deyil. Amma qərb istəyirdi ki, bu həll olunsun, amma Ermənistanın xeyrinə. Həll olmasını istəyir. Amma o ermənilərin belə deyək də çox da xətrinə dəymədən. Maksimum ermənilərə nəsə verməklə. Təşəkkür edirəm sizə. Sağ ol. Çox sağ olun. Meydan TV-nin hörmətli izləyiciləri, bugünləri biz politoloq Fuad Çırağovla Rusiya-Ukrayna müharibəsi və o cümlədən də Ermənistan-Azərbaycan son danışıqları ətrafında yaranan sualları müzakirə etdik. Bizi izlədiyiniz üçün təşəkkür edirik.